Azərbaycanla Dünya İqtisadi Forumu arasında uzun müddətli səmərəli əməkdaşlıq həyata keçirilib. Bu əməkdaşlıq çərçivəsində ölkəmiz Dünya İqtisadi Forumunun bir sıra təşəbbüslərində fəal iştirak edib. Bu fikirlər Dünya İqtisadi Forumunun prezidentinin təşəbbüsü ilə Prezident İlham Əliyevin forumun prezidenti Börgə Brend ilə videokonferans formatında görüşü zamanı səsləndirilib. Bildirilib ki, Azərbaycanla Dünya İqtisadi Forumu ölkəmizdə qeyri-neft sektorunun inkişafı sahəsində də uğurlu əməkdaşlıq edib. İşğaldan azad olunmuş ərazilərdə yenidən qurma prosesi gedir, qarşıda nəhəng iş durur və böyük bir ərazi tamamilə yenidən qurulacaq. Bu, ölkə iqtisadiyyatının qeyri-enerji sektoruna, xüsusilə tikinti sahəsinə təkan verəcək. Prezident İlham Əliyev Dünya İqtisadi Forumunun prezidenti Börgə Brend ilə videokonferans formatında görüşdə bildirib ki, iki gün əvvəl ağıllı kənd konsepsiyası ilə yenidən qurulacaq kəndlərin təməli qoyulub. Dövlət başçısı işğaldan azad edilmiş əraziləri yaşıl zona elan etdiyini, həmin ərazilərdə ağıllı şəhər, ağıllı kənd konsepsiyasından istifadə olunacağını deyib. Şəhərlər üçün baş planların hazırlandığını, enerji istehsalı, elektrik enerjisi, avtomagistrallar, dəmir yolları, hava limanları ilə bağlı infrastruktur layihələrinin həyata keçirildiyini bildirib. Bu sahədə Dünya İqtisadi Forumu ilə əməkdaşlığın perspektivlərinə toxunub. Video konferansda Azərbaycanda pandemiya ilə mübarizə sahəsində görülən tədbirlərə diqqət çəkilərək, son günlərdə ölkədə sağalanların sayının artması müsbət amil kimi qiymətləndirilib. Azərbaycanda vaksinasiyaya başlanıldığı, əhalimizin 14%-nin artıq peyvənd olunduğu bildirilib. Pandemiya ilə bağlı ölkəmizin təşəbbüsü ilə çox vacib və qlobal tədbirlərin keçirildiyi, 30-dan çox ölkəyə humanitar və maliyyə yardımı göstərdiyi diqqətə çatdırılıb. Ölkəmizin milli səviyyədə və qoşulmama hərəkatının sədri kimi qaldırdığı məsələlərdən biri də dünyada vaksinlərin ədalətli bölgüsü ilə bağlıdır. Görüşdə həmçinin Dünya İqtisadi Forumunun 4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinin afilə edilmiş Azərbaycan mərkəzinin fəaliyyəti vurğulanıb. Prezident İlham Əliyev MDB regionunda ilk bu cür mərkəzin məhz Bakıda yaradıldığını, iqtisadiyyatı şaxələndirmək və islahatları davam etdirmək üçün, eləcə də investisiyaları cəlb etmək baxımından mərkəzin rolunu qeyd edib. Mərkəzin fəaliyyətinin təşkili üçün Dünya İqtisadi Forumu ilə sıx əməkdaşlıq artıq təmin olunub. İlki mərhələdə süni intellekt və rəqəmsal iqtisadiyyatla bağlı təhlillər aparılır. Prezident İlham Əliyev Börgə Brendini Azərbaycana səfərə və mərkəzin fəaliyyəti ilə tanış olmağa dəvət edib. Gənc nəslin təliminə çox böyük diqqət yetirildiyini və son illərdə bilikli insanların yeni nəslin yetişdirdiyini deyən Prezident İlham Əliyev, Azərbaycanlı gənclərin təcrübəçi kimi Dünya İqtisadi Forumunun təşəbbüs və proqramlarında iştirakına imkan yaradıldığına görə Börgə Brendiyə təşəkkürünü bildirib. İnvestisiyaların cəlb edilməsi üçün ölkəmizdə yaxşı mühitin olduğunu deyən Börgə Brendi Azərbaycanlı gənclərin çox mükəmməl olduqlarını vurğulayıb. Onların Azərbaycanın iqtisadiyyatının şaxələndirilməsi işinə töhfə verəcəklərinə əminliyini bildirib.